Keçmiş ve Gondarma artık de facto da görbagör olmuş Dağlık Qarabağ Respublikasının Təhlükəsizliyi Şurasının sədri Vitali Balasanyan separatçıların Qarabağla bağlı iddialarından əl çəkmədiyini nümayiş etdirib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Balasanyan erməni mediasının açıqlamasında Qarabağda peşəkar ordu yaratmaq niyyətində olduqlarını açıqlayıb. Ermənistandan çağırışçılar yoxdur, amma biz qoşunları müqaviləli hərbi qulluqçulardan təşkil edirik. Lazimi səviyyədə say və keyfiyyətli təmin edəcəyik. Hərbçilərin Qarabağdan çıxarılmasına gəlincə bu cür söhbətlər reallıqdan uzaqdır deyə Balasanyan bildirib. Qeyd edək ki, bir müddət öncə sosial şəbəkələrin erməni segmentində erməni silahlı birləşmələrinin Qarabağ ərazisindən çıxarılmasına başlanması ilə bağlı məlumatlar yayılmışdı. Hazırda Ermənistandan həqiqi hərbi xidmətə çağırılanların da Azərbaycanın Qarabağ bölgəsinə artıq ikinci çağırışdı göndərilmədiyi təsdiqlənib. Azərbaycanın Qarabağ bölgəsinə Rus sülh məramullarının nəzarəti altında isə 52,7 min əhalinin köçürüldüyü rəsmən açıqlanıb. Beləliklə, bu 52,7 min erməni əhalisinin hansı muzlu ordusu ola biləcəyini təsəvvür etmək çətin deyil.